həyatın böyük şəxsiyyətlərdən biri idi. Qəhrəmani yekəsi. Lakin bir gün o qara gün gəldi. Və o təmiz əməlli başdı. Qəhbəliyə əl atdı. Dracula, Poitin'a vurun. Həyatın borçlarını ödədin. Hə, axırıncını bağladım. Bəs yeni girdiyimiz bank? Borçlarını güclə qaytarırsan deyə... Bax, bütün zamillərin dalınca gəlib. Dalını bankomat eləyəcəklər. Bunlar kim sən də bax. Vəyə! Mən çıxış yolu tapacam. Sələm də olsa götürəcəm. Mən neçə ildir ki yanıram təhcə burada. Göt axtarıram dağıtmağa. Deyən ürəyindən petuq olmaq keçir. Yox, elə bir niyyətim yoxdur. Sadəcə RH5 negativ qan lazımdır. Ala, banklarını bağla. Bu nə də gicdillah? Bu var yoxu sikdiyim deyən mən spermasını çirtdi. Hər gecə gicdillah olan. Elə düşünürsünüz ki, mənim yenə borcum var, peysər yığını. Sizin hamınızı turşiqimdə boğaram, kimdə kasım? Dracula, qanı sikdiyim qayıdır. Yaddan çıxartma, ağzına sıçaram.